Ermənistanın baş naziri Nikol Paşinyan Bakıda keçiriləcək COP29 konfransında iştirak edə bilər. Bu barədə Ermənistanın müxalif yönümlü Hraparak nəşri iddia irəli sürüb. Bildirilib ki, sülh və ya sülhlə bağlı çərçivə sazişinin COP29-a qədər imzalanmasının mümkünlüyü haqda məlumatlar yayılandan sonra Ermənistanın hökumət yönlü təbliğat aparatı Paşinyanın noyabrda Bakıya səfər edə biləcəyinə eyhamlar vurur. Açıq sənədlər və bəyanatlar əsasında öz təhlillərini aparan Arek Koçinyan, Nikol Paşinyanın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının iştirakçılarının konferansında iştirak etmək üçün Bakıya gedə biləcəyini istisna etməyib. Mən istisna etmirəm ki, sazişin imzalanması COP29 çərçivəsində baş verəcək. Hökumətin rəsmi təbliğatçısı Azadlıq Radiosunun erməni xidmətinə bildirib. Bu açıqlama Paşinyanın Bakıya mümkün səfəri ilə bağlı pərdi arxası danışıqların aparıla biləcəyini istisna etməməyə əsas verir, deyə məqalədə bildirilib.